İranda yeni növ koronavirus diaqnozu testlərinin kütləvi istehsalına başlanılıb. Galanews.com saytı xəbər verir ki, bunu İranın Təhsil, Mədəniyyət və Araşdırma Akademik Mərkəzinin direktor müavini Məhəmməd Rıza Probedi bildirib. Onun sözlərinə görə, İranda koronavirus diaqnozu testlərinin çatışmazlığını nəzərə alaraq mərkəzin nəzdində fəaliyyət göstərən İranın Bioloji Ehtiyatlar Mərkəzi və Motemed İnstitutu araşdırmalara başlamışdılar. Probedi əlavə edib ki, Motemed İnstitutunun hazırladığı testlər istehsal olunur və Bioloji Ehtiyatlar Mərkəzinin testləri sınaq mərhələsindən keçib. Lazımi lisenziyalar alındıqdan sonra onun da istehsalına başlanacaq. Qeyd edək ki, İran yeni növ koronavirusun diaqnozu testinin COVIMED adı altında istehsal olunduğunu bildirib. Xatırladaq ki, İranın Səhiyyə, Müalicə və Tibbi Təhsil Nazirliyi bugünədək ölkədə 35408 nəfərin yeni növ koronavirusa yoluxduğunu, 2517 nəfərin öldüyünü və 11679 nəfərin sağaldığını təsdiqləyib.